Hər vaxtınız xeyir olsun. İTV Xəbərin saat 15-i olan buraxılışını təqdim edirik. Studiyada Aydan Şıxəliyevadır. Əvvəlcə anonslara nəzər salaq. Ehtiyatda olan hərbi vəzifəlilərin təlim toplanışı davam edir. Rəsmi Ankara növbəti 3+3 formatında görüşə ev sahibliyi etməyi planlaşdırır. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan. Koronavirusla bağlı məhdudlaşdırıcı tədbirlər etiraz aksiyaları ilə nəticələndi. Ermənistanın dövlət borcu artdı. Bu ölkədə adam başına düşən borcun miqdarı 420 dollara ötdü. İndi isə ətraflı. Müdafiə Nazirinin təsdiq etdiyi 2022-ci il üçün hazırlıq planına əsasən ehtiyatda olan hərbi vəzifəlilərin döyüş vərdişlərinin təkmilləşdirilməsi məqsədi ilə ən nömrəli hərbi hissədə keçirilən təlim toplanışı davam edir. Müdafiə Nazirliyindən verilən məlumata görə toplanışda xüsusi təyinatlı qrupların döyüşdə müxtəlif üsullarla yer dəyişmə fəaliyyətləri nümayiş etdirilib. Toplanış zamanı iştirakçılara silahların taktiki texniki xüsusiyyətləri, natamam sökülüb yığılma və istifadə qaydaları öyrədilir. Eləcə də ilkin tibbi yardım göstərilərək yaralıların təxliyə edilməsi üsulları məşq etdirilir. Təlim toplanışı yanvarın 29-una da davam edəcək. Türkiyə növbəti 3+3 formatında görüşə ev sahibliyi etməyi planlaşdırır. Bu barədə Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan İranlı həmkarı İbrahim Rəisi ilə telefon danışığı zamanı deyib. Türkiyə Prezidenti eyni zamanda vurğulayıb ki, Türkiyə Qafqazda sülh və sabitliyin hökm sürməsi üçün səylərini davam etdirir və Azərbaycan Prezidenti İlham Əliyev ilə birlikdə hazırladıqları 3+3 platforması çərçivəsində növbəti görüşə ev sahibliyi etməyi planlaşdırır. Avropa Komissiyasının enerji məsələləri üzrə komissarı Kadri Simson Avropaya qaz tədarükünün artırılması yollarını müzakirə etmək üçün fevralda Azərbaycana səfər edəcək. O, Azərbaycanda və Amerika Birləşmiş Ştatlarında bu mövzuda keçiriləcək konferanslarda iştirak eləyəcək. Bu barədə Avropa Komissiyasının enerji məsələləri komissarı Kadri Simson Fransada QT ölkələrinin enerji nazirləri ilə görüşdən sonra bildirib. Tərəfdaş ölkələrlə Avropaya qaz tədarükünün artırılması imkanlarını müzakirə etdiklərini vurğulayan Simson fevralın 4-də Azərbaycan keçiriləcək Cənub Qaz Dəhlizi nazirlərinin görüşündə və fevralın 7-sində Avropa İttifaqı Amerika Birləşmiş Ştatları Enerji Şurasında bu danışıqları davam etdirəcəklərini vurğulayıb. Simson üzv ölkələr arasında həmrəyliyin olması və gücləndirilməsinin zəruriliyinə diqqət çəkib. Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden Rusiya-Ukrayna gərginliyi ilə bağlı toplantı keçirib. Toplantıda Ağ Ev rəhbəri iki ölkə sərhədindəki son vəziyyətlə bağlı məlumatlandırılıb. Biden bir daha bəyan edib ki, Rusiya Ukraynaya hücum etsə, Moskva bunun ağır nəticələrinə hazır olmalıdır. Qeyd edək ki, Birləşmiş Ştatların hərbi yardımının ilk partiyası Ukraynaya ötən gün çatdırılıb. Amerika Birləşmiş Ştatları hərbi hava qüvvələrinin təyyarəsi Kiyevin Borispol hava limanına enib. Rusiya Müdafiə Nazirliyi isə öz növbəsində hərbi təlimlər istifadə məqsədi ilə Belarusa hərbi aviasiya və quru qoşunları göndərildiyini açıqlayıb. Belarusa ümumilikdə 12 ədəd Su-35 döyüş təyyarəsi göndərilib. Türkiyədə qarlı hava qəzalara səbəb olub. 3 şəhərdə sərnişin avtobuslarının aşması tələfatsız ötüşməyib. İstanbul, Tokat və Amasyada baş verən qəzalarda 4 nəfər ölüb, 48-i yaralanıb. Hadisənin baş verdiyi ərazilərə çoxlu sayda təcili yardım maşını gəlib. Hər üç faktla bağlı araşdırmalara başlanılıb. Birləşmiş Ərəb Əmirliklərində pilotsuz uçuş aparatlarının uçuşlarına qadağa qoyulub. Bu tələb ölkənin Xarici İşlər Nazirliyindən gəlib. Tələbə əsasən bu cür aparatların uçuşları bir aylıq qadağan edilir. Qeyd edək ki, bir neçə gün əvvəl Əbu Dabiya dronla edilən hücumda 3 nəfər ölüb, 6-sı yaralanmışdı. Bundan başqa 3 yanacaq tankerində partlayış baş vermişdi. Hücuma görə məsuliyyəti Yəməndəki Husi üsyançıları öz üzərinə götürmüşdü. Taliban nümayəndə heyətinin Norveçə səfəri Oslo'da etirazla qarşılanıb. Xarici İşlər Nazirliyi binası qarşısında toplaşanlar düşünür ki, bu taliblərin rejiminin legitimliyinin tanınması deməkdir. Taliblər isə qərbi hərəkatın dəyişdiyinə inandırmağa çalışırlar. Tərəflər arasında danışıqlar bugün keçirilməlidir. Əfqanıstandan gələn nümayəndə heyətində 15 nəfər təmsil olunub. Böhran vəziyyətində olan Ermənistanın dövlət borcu sürətlə artır. Daha dəqiq desək, ötən il bu ölkədə adam başına düşən dövlət borcu 420 dollardan çox olub. İqtisadi vəziyyətin pisləşməsi ölkədə digər problemlərin də artmasına gətirib çıxarıb. Ətraflı sürətdə.
Koronavirus pandemiyasının yarattığı iqtisadi böhranın mənfi təsirləri aradan qaldırmaq və ya yumşaltmaq Ermənistanın dövlət borcunun sürətlə artmasına səbəb olub. Vaxtilə dövlət borcundan şikayətlənən hazırki hökumət 2021-ci ildə ölkənin borcunu 1,25 milyard dollar artırıb. 2021-ci ildə Ermənistanın dövlət borcu daxili borcun hesabına artıb. Təkcə 2021-ci ildə adam başına düşən dövlət borcu 420,4 ABŞ dollara çatıb. Amma Ermənistan hakimiyyətinin problemləri bununla kifayətlənmir. Çünki həm ölkəni hava yolu ilə tərk edənlərin, həm də ki ölkədə baş verən cinayət hallarının sayında artım var. Belə ki, ötən ilin statistikasına görə Zvartnots və Şırak beynəlxalq hava limanları vasitəsilə ölkəni tərk edənlərin sayı xeyli artıb. 2021-ci il üçün hava nəqliyyatı ilə gedən vətəndaşların sayı gələnlərdən 47.323 nəfər çox olub. Cinayətkarlıq hallarına gəlincə isə ötən il qeydə alınan faktların statistikasında 2020-ci illə müqayisədə artım 14,3% təşkil edib. Bu bərdə məlumatları Ermənistanın Daxili İşlər Nazirliyi yayıb. Artım əsasən uğurluq, dələduzluq narkotiklərlə bağlıdır. Koronavirusa yoluxma halları artdıqca COVID-19-a qarşı məhdudiyyətlər genişlənir. Bu isə insanların etirazı ilə nəticələnir. Məhdudlaşdırıcı tədbirlərə etiraz edən sakinlər küçələrə çıxaraq aksiya keçirirlər. Dünya 2 ilə yaxındakı COVID-19 pandemiyası ilə mübarizə aparsa da, virus yayılmağa və müxtəlif variantlara mutasiya olmağa davam edir. Bu da bəzi ölkələrdə virusun qarşısının alınması üçün yeni məhdudiyyətlərin tətbiqi, bəzi ölkələrdə isə görüləcək tədbirlərin sərtləşdirilməsi ilə nəticələnir. Bu da COVID-19-la bağlı tətbiq edilən məhdudiyyətlərə qarşı aksiyalarla nəticələnir. Fransanın paytaxtı Parisdə etirazçılar, o cümlədən sarı jiletlilər hərəkatına mənsub şəxslər COVID-19-a qarşı peyvənd keçidinə və koronavirusun yayılmasının qarşısını almaq üçün Fransa hökumətinin qəbul etdiyi digər tədbirlərə qarşı mitinglər keçirib. Qeyd edək ki, sabahdan etibarən Fransada 16 və yuxarı yaşda olan insanlar ictimai yerlərə daxil olmaq üçün peyvəndin vurulması ilə bağlı sənədi göstərməli olacaqlar. Biz ilk dəfə deyil ki, amansız tədbirlərə qarşı küçələrə çıxırıq. Bizi açıq havada maska taxmağa məcbur edən məhdudiyyətlər var idi. Qlobal təhlükəsizlik qanunu çərçivəsində biz ən yüksək dərəcədə məhdudiyyətlərə çatırıq. Bu, bütün fransızların düzgün yaşamasına mane olacaq. Fransa üçün kədərlənirəm. Mən üzgünəm ki, məhdudiyyətlər elə yerə gəlib çatıb ki, bizim azadlığımız əlimizdən alınıb. Bu məhdudiyyətlər Fransada insan haqlarının bir vaxtlar qorunduğu ölkədə qəbul olunur. Stokholm küçələrində də mənzərə ürək açan deyil. Ölkədə virusun qarşısının alınması məqsədi ilə qoyulmuş məhdudiyyətlər vətəndaşların qəbul olunan həmin qaydalara etirazına səbəb olub. Bu ölkədə məhdudiyyətlər əleyhinə nümayişdə ciddi insident qeydə alınmayıb. İsveçrədə məhdudiyyətlərə qarşı Berlin küçələrinə çıxan insanlar etirazlarını nümayiş etdirib. Onlar parlament binasına doğru yürüyüş ediblər. Bu ölkədə COVID-19 karantin qaydaları və bu qaydalara uyğun olaraq evdən işləmə fevralın sonuna qədər uzadılıb. Digər məhdudiyyətlərin isə martın sonuna qədər qüvvədə qalacağı gözlənilir. COVID-19 pandemiyasının yaratdığı məhdudiyyətlər Almaniyadan da yan keçməyib. Ölkənin bir neçə şəhərində koronavirusla bağlı məhdudlaşdırıcı tədbirlərdən bezən sakinlər etiraz aksiyası keçirib. Aksiya daha sonra əsir keşikçiləri ilə toqquşmaya çevrilib. Saxlanılanlar var. Ölkədə son günlər yeni yoluxma halları sutkada 130 min nəfəri keçir. Hakimiyyət ölkədə yoluxma ilə bağlı vəziyyətin kritik olduğunu açıqlayıb. Həmçinin vəziyyətin yaxşılaşmayacağı halda yeni məhdudiyyətlərin tətbiq edilə biləcəyi barədə xəbərdarlıq edilib. Zeynəb Fərəlzadə, İTV Xəbər. Gürcüstanda koronavirusla yoluxma ilə bağlı vəziyyət gərgin olaraq qalır. Bu ölkədə yoluxanların sayı artmaqda davam edir. Artımın fonunda isə xəstəlikdən vəfat edənlər çoxalıb. Qonşu ölkədə COVID-19-la bağlı vəziyyəti öyrənmək üçün bu ölkədəki xüsusi müxbirimiz Səid Babazadə ilə canlı bağlantıdayıq. Hər vaxtınız xeyir olsun Səid. Gürcüstanda COVID-19-la bağlı son vəziyyəti və bu istiqamətdə yaranmış gərgin vəziyyətin səbəblərini bilmək istərdik. Ölkənin rəsmiləri bu haqda nə deyirlər? Nə kimi işlər görülür? Buyurun, söz sizdədir. Salam Aydan. Yəqin ki, Gürcüstanda epidemioloji vəziyyətin pisləşməsinin başlıca səbəbi ölkədə omikron ştamının yayılmasıdır. Artıq bu ştamma yoluxma halının təsdiqləndiyi 20 dekabrdan etibarən onun ölkədə sürətlə yayıldığını biz rəsmi statistikalarda da müşahidə edirdik. Ötən həftədən etibarən omikron ştamı Gürcüstanda dominant ştama çevrilib və ölkə üzrə ümumi yoluxma hallarının təxminən 70%-ni təşkil etdiyi bildirilir. Ümumilikdə isə paytaxt Tbilisidə vəziyyətin daha gərgin olduğu
gözə çarpır. Belə ki, ümumi yoluxma hallarında minimum 80%-in məhz omikron ştamı ilə əlaqəli olduğu bildirilir. Təbii ki, epidemioloji vəziyyətin kəskinləşməsi ilk növbədə sutkalıq yoluxma hallarının artmasında özünü göstərir. Ötən həftə artıq bir neçə dəfə antirekord qeydə alınır. Belə ki, bəzi günlərdə yoluxanların sayının 11 mini ötdüyü müşahidə edildi. Son sutka ərzində isə təxminən 10 min nəfərin koronavirusa yoluxduğu bildirilir. Gürcüstan Xəstəliklərə Nəzarət və İctimai Sağlamlıq Milli Mərkəzinin məlumatına görə xəstəlik xüsusilə də gənclər arasında sürətlə yayılır. Bununla belə əvvəlki ştamlarla müqayisədə omikron ştamının nisbətən yüngül keçdiyi, xəstəliyin ağırlaşma hallarının, xəstəxanaya yerləşdirmə hallarının nisbətən az olduğu bildirilir. Bununla belə səlahiyyətlilər insanları məsuliyyətli olmağa və omikron ştamını xəfifə almamağa çağırışlar edirlər. Epidemiolojinin vəziyyətinin kəskinləşməsinə baxmayaraq hələ ki, hər hansısa bir məhdudiyyətin və yaxud da sərtləşdirmənin tətbiq edilməsi ilə bağlı söhbətlər, danışıqlar getmir. Bununla belə əvvəldən tətbiq edilən bir sıra qaydalar yenə də qüvvədədir. Xüsusilə də ictimai məkanlarda qapalı və açıq olmasından asılı olmayaraq tibbi maskaların istifadəsi hələ də zəruridir. Yaşı obyektlərinə COVID pasportu olmadan daxil olmağa icazə verilmir. Ölkənin quru sərhədlərində Azərbaycanda daxil olmaqla əvvəlki rejim hələ də qüvvələdir. Bu sahədə hələ ki bir genlik yoxdur. Ümumiyyətə isə Gürcüstanda yanvarın sonları, fevralın əvvəllərində koronavirusun yeni dalğasının pik həddə çatacağı bildirilir. Sutkalıq yoluxma göstəricisinin həmin dövrdə təxminən 15 min nəfər təşkil edəcəyi proqnozlaşdırılır. Hələ ki epidemioloji vəziyyətlə bağlı yeniliklər Gürcüstanda bunlardan ibarətdir. Aydan. Çox sağ olun Səid, ətraflı məlumata görə təşəkkür edirəm. Sabahdan Ağdam şəhərinə getmək istəyənlər səfər arzusunu reallaşdıra bilərlər. Artıq 2 avtobus reysi təşkil olunub, belə ki, yanvarın 24-də baş tutacaq səfər üçün bilet satışı davam edir. 18 yaşı tamam olmuş bütün şəxslər işğaldan azad edilən ərazilər üzrə təyin olunmuş istiqamətlərə bilet ala bilərlər. Bakı-Ağdam-Bakı marşrutunun bir tərəfli qiyməti 9 manat 40 qəpik təşkil edir. Vətəndaşlar biletləri Yolumuz Qarabağa portalından asan login vasitəsilə əldə edə bilərlər. Vətəndaş digər şəxs üçün bilet almaq istəyirsə, bu zaman onun şəxsiyyət vəsiqəsinin fin kodunu yazması kifayətdir. Vətəndaşın aldığı bilet haqqında məlumat onun şəxsi kabinetində görünəcək. Səfərlər yalnız COVID-19 pasportlarına malik vətəndaşlar üçün mümkün olacaq. Dövlət İmtahan Mərkəzi Xarici İşlər Nazirliyində diplomatik xidmətə qəbul olmaq üçün Bakı və Naxçıvan şəhərlərində test imtahanı keçirib. COVID-19 infeksiyası ilə əlaqədar ehtiyat tədbirləri çərçivəsində görülən işlərə uyğun olaraq imtahan binalarına yalnız tibbi maskada daxil olmağa icazə verilib. Namizədlərin məsafədən ölçə bilən elektron termometrlə bədən hərarətləri yoxlanılaraq zəruri dezinfeksiya edici vasitələrdən istifadə olunduqdan sonra imtahan zalına buraxılıblar. Qeyd edək ki, imtahan Bakı və Naxçıvan şəhərlərində ümumilikdə 3 binada təşkil olunub. İmtahanda iştirak etmək üçün 478 namizəd qeydiyyatdan keçib. Namizədlərə qapalı və açıq tipli 100 sual, həmçinin esse yazmaq üçün mövzular təqdim olunub. Test tapşırıqlarının cavablandırılması üçün 150, esse yazmaq üçün 90 dəqiqə vaxt verilib. Esse tapşırıqlarının yoxlanılması vaxt tələb etdiyindən imtahan nəticələri yaxın 10 gün ərzində elan olunacaq. Qeyd edək ki, imtihan iki mərhələdən ibarətdir. Birinci mərhələ namizədlərin qanunvericiliyə dair, eyni zamanda ümumi dünya görüşü və mücərrəd düşünmə bacarıqlarını yoxlayan suallardan ibarətdir. İkinci mərhələ isə esse tapşırıqlarının yazılmasını əhatə edir. Buraya həm Azərbaycan dili üzrə, həm də xarici dil üzrə esse tapşırıqlarının yazılması daxildir. İmtihan ümumilikdə 4 saatı əhatə edir, imtihan prosesi. Mərhələlər arasında 15 dəqiqə fasilə nəzərdə tutulub. Qeyd edim ki, imtahana 478 nəfər qeydiyyatdan keçmişdir və hal-hazırda olduğumuz binada 200-ə yaxın namizəd imtahan verir. Bu saatlıq bu qədər. Sağ olun, salamat qalın.